Salam dostlar. Ötən həftə yaşanan ən mühüm hadisələrin icmalı ilə Ermənistan xəbərləri başlayır. Ermənistan, Azərbaycan və Rusiya baş nazir müavinləri Müqir Qriyayan, Şahin Mustafayev və Aleksey Averçukun Moskvada görüşü keçirilib. Birgə iclasda Cənubi Qafqazda nəqliyyat layihələrinin icrası ətrafında müzakirə aparılıb. Cənubi Qafqaz Dəmir Yolları Qapalı Səhimdar Cəmiyyətinin direktoru Aleksey Melnikov da müzakirələr üçün Moskvaya yola düşüb. Ermənistan parlamentinin vitse-spikeri Alen Simonyan Sputnik Armeniyaya müsahibəsində Azərbaycanda saxlanılan erməni silahlı dəstə üzvlərindən danışıb. Simonyan deyib ki, Azərbaycan tərəfi silahlı dəstə üzvlərini qəsdən qaytarmır və bununla Ermənistan cəmiyyətində parçalanma və xaosun yaradılmasına çalışır. Yeri gəlmişkən, Avropa Şurası Parlament Assambleyası Bürosu erməni silahlı dəstə üzvlərinin Ermənistana qaytarılması məsələsini müzakirə etməkdən imtina edib. Bu qərar Azərbaycan nümayəndə heyətinin müraciətindən sonra verilib. Maariflənmiş Ermənistan Partiyasının sədri Edmond Marukyan Avropa Şurası Parlament Assambleyasının Qarabağ məsələsi ilə bağlı məlumatlı olmadığını və son günlər diqqətini Rusiyada cərəyən edən hadisələrə yönəltdiyini deyib. Onun sözlərinə görə Azərbaycana təzyiqləri gücləndirmək üçün davamlı səy göstərilməlidir. Ermənistan Parlamentinin sədri Ararat Mirzoyan isə erməni silahlı dəstə üzvlərinin qaytarılması məsələsini Rusiyanın İrəvandakı səfiri Sergey Kapırkin ilə müzakirə edib. Ermənistan müxalifəti ümumxalq mitinqini hazırlaşır. Miting 18 fevral tarixinə planlaşdırılır. Müxalifət növbədən kənar seçkilərin Paşinyanın rəhbərliyi altında keçirilməsini düzgün hesab etmir və onun istefasını tələb edir. Yeri gəlmişkən, hakimiyyətə qarşı itirazlar ötən həftə də davam edib. Hökumət binasının qarşısında keçirilən aksiyada iştirak edənlər hökumət binasını ələ keçirməyə cəhd göstəriblər. Siyasi fəal Araqat Saxoyan, ictimai xadim Vahaq Çaxılyan, boksçu İsrail Akopyan, 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçısı Birləşmiş Ermənistan Partiyasının rəhbəri Vahan Badasyan və başqaları polis tərəfindən saxlanılıb və barələrində cinayət işi başladılıb. 2-ci Qarabağ müharibəsinə qədər Azərbaycanın işğal edilmiş Laçın, Qubadlı və Zəngilan rayonlarında yaşayan ermənilər hökumətdən təzminat tələb edirlər. Sözü gedən ərazidə yaşayan icmanın rəhbəri Aykazan Çomayan təxminən 13 min nəfərin evsiz qaldığını söyləyib. Bütün əmlakımızı itirmişik, indi yeni bir evə yetəcək qədər təzminat tələb edirik, Çomayan deyib. Separatçıların keçmiş dırnaqarası müdafiə naziri Cəlal Arutunyan özünə gəlib və Baş Hərbi İstintaq İdarəsində dindirilib. Arutunyanın sözlərinə görə onun yeri barədə məlumat Azərbaycan tərəfinə ötürülüb. Dindirilmə prosesində həmçinin Arutunyanın Ermənistanın keçmiş müdafiə naziri David Tonoyan və hakimiyyətin digər nümayəndələri ilə mübahisə etdiyi də müəyyənləşib. Arutunyan Lələtəpə və Cəbrail istiqamətində əks hücum əməliyyatlarına etiraz edib və İordaniyadan yararsız hərbi texnikalar aldığına görə Ermənistan hakimiyyətinə qarşı sərt fikirlər səsləndirib. Məsələ ilə bağlı Baş Hərbi İstintaq İdarəsində cinayət işi açılıb. Rusiya Silahlı Qüvvələri Baş Qərargah rəisinin müavini General-Polkovnik Sergey Strakovun rəhbərliyi etdiyi nümayəndə heyəti İravana səfər edib. Müdafiə naziri Vağarşaq Arutunyan və Baş Qərargah rəisi Onik Kasparyanla görüşdə Ermənistan-Rusiya hərbi əməkdaşlığının perspektivlərindən danışılıb. Ermənistan Müdafiə naziri Vağarşaq Arutunyan Rusiya Hava Müdafiə Qüvvələrinin komandanlığının nümayəndələri ilə birlikdə Ermənistanın hava hücumundan müdafiə bölmələrini ziyarət edib. Arutunyan Rusiya ilə ortaq hava hücumundan müdafiə sistemlərinin inkişaf etdirilməsinin vacibliyini vurğulayıb. Ermənistanın sabiq prezidenti Robert Köçəryan Ermənistan mediasına müsahibəsində hakimiyyətə qarşı fikirlər səsləndirib. O, müharibədə itirilən 3 milyard dollara görə kimsə cavab verməlidir deyib. Ermənistanı kütləvi etiraz aksiyalarının gözlədiyini deyən sabiq prezident hakimiyyət strukturlarında boşluqlar olduğunu bildirib. Bir müddət öncə ölkədə Türkiyə agentlərinin olması ilə bağlı yayılan xəbərlərə münasibət bildirən Köçəryan, Ermənistanda Türkiyə agentlərinin olub-olmadığını bilmirəm, amma olsaydı, ölkə indiki vəziyyətə düşərdi deyib.
Köçəryan həmçinin növbədən kənar parlament seçkilərində iştirak edəcəyini bildirib. O, komandamla birlikdə seçkiyə qatılacağıq və qalib gələcəyik, söyləyib. Ordu günü münasibəti ilə Yerablur Panteonunda tədbirə qatılan bütün ermənilərin katolikosu 2. Qarigin Nikol Paşinyanın istifası ilə bağlı mövqeyinin dəyişmədiyini bildirib. Ermənistan heç vaxt belə təhdidlərlə özləşməyib, sabahımızla bağlı qeyri-müəyyənlik var və belə bir vəziyyətdə kilsə öz üzərinə düşən vəzifəni yerinə yetirməlidir, nəsihət verməlidir. Siyasi məsələlərə toxunmaq istəməzdim, amma mövqeyimiz dəyişməyib, 2. Qarigin söyləyib. Ermənistanın sabiq müdafiə naziri David Tonoyan onun çıxışlarının Qarabağda vəziyyətin gərginləşməsinə səbəb olması ilə bağlı fikirlərə münasibət bildirib. Yeni ərazilər üçün yeni müharibə sözlərini Amerikada erməni icması ilə görüşdə səsləndirmişəm. Həmin vaxt Azərbaycan rəhbərliyi agresiv çıxışlarla yadda qalırdı və bu bir növ cavab idi. Bu çıxış müharibəyə səbəb ola bilməzdi deyib. Tonoyan mövcud geosiyasi vəziyyətdə müharibənin onsuz da yaşanacağını bildirib. Keçmiş nazir Rusiyanın müharibə günlərində Ermənistana tək qoymadığını da sözlərinə əlavə edib. Sabiq müdafiə naziri Artak Zakaryan Tonoyana cavabında məğlubiyyətdə birbaşa Ermənistan hakimiyyətini günahlandırıb. O, Paşinyan hökumətinin ordunu inkişaf etdirmək əvəzinə şouya üstünlük verdiyini, Azərbaycanın isə bu müddətdə Türk pilotsuz uçuş aparatlarını əldə etməyə müvəffəq olduğunu bildirib. Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan jurnalistlərə açıqlamasında ATƏT-in Minsk qrupunun həmsədrlərinin bölgəyə səfərini gözlədiklərini deyib. Onun sözlərinə görə Dağlıq Qarabağla bağlı həllini tapmayan məsələlər var və bunun üçün görüşlərin keçirilməsi vacibdir. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif İrəvana səfər edib. Ermənistanlı həmkarı Ara Ayvazyanla görüşən Zərif, bölgədə sülhün bərqərar olması üçün hər bir tərəfin maraqlarının nəzərə alınmasının vacib olduğunu bildirib. Ayvazyan isə çıxışında deyib ki, Azərbaycanın Qarabağ münaqişəsini hərbi yolla həll etmək cəhdi nəticəsində region ciddi təhlükələrlə üzləşib. Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan Rusiyalı həmkarı Sergey Lavrovla da danışıb. Tərəflər bölgədə sabitliyin yaradılması və birgə konstruktiv işin təşkili məsələləri ətrafında müzakirə aparıblar. Azərbaycanlılara Ermənistan pasportunun verilməsi ilə bağlı heç bir fakt yoxdur. Bunu polis rəisinin müavini Ara Fidanyan söyləyib. Sosial şəbəkələrdə Azərbaycanlıların Ermənistan pasportları əldə etməsi ilə bağlı yayılan məlumatlara münasibət bildirən Fidanyan, məlumatı yayanlardan dəlil istədik, amma verə bilmədilər deyə söyləyib. Ermənistanın İqtisadiyyat Naziri Vahan Kerobyanın rəhbərliyi etdiyi nümayəndə heyəti İrana səfər edib. İsfahanda olan nümayəndə heyəti yerli qubernator, ticarət, sənaye, mədən və kənd təsərrüfatı palatasının nümayəndələri və sahibkarlarla görüşlər keçirib. İki ölkə arasında iqtisadi əlaqələrin inkişafı məsələləri ətrafında müzakirə aparılıb. Ermənistanda koronavirusa yoluxanların sayı artıb. 30 yanvar tarixinə olan məlumata görə ölkədə 167 minə yaxın yoluxma faktı təsdiqini tapıb. 3071 nəfər ölüb. Fevralın 1-dən etibarən Ermənistan vətəndaşları Rusiyaya səfər edə biləcəklər. Rusiyaya getmək istəyən şəxslərdən son 72 saat ərzində koronavirusa görə analiz verməsi tələb olunacaq. Analizin nəticəsi mənfi olan şəxslərin Rusiyaya girişinə icazə veriləcək.